Это конфетка вредная кошкам на глаза. Да? Да, сладкая, они глаза потом портятся. Да? Tolerantlıq termini latın sözüdür. İmmunitetin azlığı, zəifliyi deməkdir. Tibb sahəsində tolerantlıq xərçəng xəstəliklərinə yoluxmuş insanlara, biologiya sahəsində təhlükəli bir şeyə, siyasət sahəsində xoşa gəlməyən adət-ənənələrə, insanlara dözmək deməkdir. Azərbaycan tolerant bir ölkədir demək, onu hörmətdən nüfuzdan salır. Çünki bizim məqamımız daha yüksəkdir. Əslində, dözümlülüyün özü doğru ifadə deyil. Это сегодня толерантный. Толерантный – это лицемерный. И когда хвалят другого человека, говорят, ты толерантный, вообще, честно говоря, для меня это оскорбление. Толерантность, как само понятие, это означает терпимость. Хотя, в принципе, оно не всегда отражает всю действительность. И говорить о терпимости можно только тогда, когда действительно люди друг с другом живут, и они просто терпят один другого. Azərbaycan qonaqpərvər və insanpərvər bir dövlətdir. Məhz xoşgörünün, sevginin, yəni müxtəlif etnik qruplara və dinə mənsub insanların bir-birinə xoş münasibətinin və sevgi dolu yanaşmasının nəticəsidir ki, o bizdə gözəl bir söz var, biz yaradılanı yaradandan ötürü sevirik deyə fəlsəfə ilə Azərbaycan bu günləri də bu gözəl nəticələri əldə edir. Что касается Азербайджана, то здесь, скорее всего, это даже просто доброжелательство, просто гостеприимство, просто доброе отношение между людьми и чувство сопереживания. Скорее всего, это вот для нашей земли это более подходящее, чем вот просто вот такое терпение друг к другу. Burada yaşayan etnik gruplar, etnik xalqlar dinindən, dilindən asılı olmayaraq hamısı bir-birinə hörmət edir və hamısı bir-birini sevgi ilə qarşılayırlar. Hal-hazırda Azərbaycanda bir çox dinlər və məsələlər mövcuddur. Fəlsəfi fikirlərimiz üst-üstə düşməsə də, şükür olsun ki, biz qarşılıqlı anlaşılma və sülh şəraitində yaşayırıq. Məclislərimiz, konferanslarımız, tədbirlərimiz qarşılıqlı hörmət şəraitində keçir. Çünki bizə insanlıq prinsipləri daha önəmlidir. Sülh olmasa nədən danışmaq olar? İslamın özü sülh və əminamanlıq deməkdir. Azərbaycan xalqı isə həmişə sülhsevər xalq olub və bütün dünyaya örnək və nümunədir. Мы приехали из Грузии, вот можно сказать, что неполных один год. Работаем в Баку. Это место, самое хорошее место, чтобы познакомиться именно с народом, который вот народ именно живет в Баку, и ихней жизнью. Вот представляете, вот заходят люди, и с первого же дня нас приглашают домой на чай. Представьте, насколько доброжелательные люди, и особенно грузинов очень любят. Правда, у нас, ну, вера у нас разная, но это абсолютно не действует на отношения народов. Что еще вам сказать? Все прекрасно, все хорошо. Мы бы с удовольствием еще поработали бы в Баку. И я хочу сказать, что здесь это происходит не потому, что кто-то издал указ, закон, который запрещает там кого-то оскорблять или кому-то плохо относиться. Здесь это происходило, потому что народ сам по себе такой, который к другим народам относится очень доброжелательно и очень открыто. Вот это самое главное. Dünyanın bazı ölkələrində digər gəlmə millətlərin və xalqların nümayəndələrinə, məsələ o cümlədən də bugün bilirsiniz ki, Rusiya Federasiyasında Azərbaycanlı miqrantlara, əmək miqrantlarına qarşı
münasibətin belə olduğu bir dövrdə belə Azərbaycanın daxilində yaşayan müxtəlif millətlərin nümayəndələri heç bir təzyiqlərə, heç bir ayrı-seçkiliyə məruz qalmadan tam azad şəkildə həm miqrant kimi fəaliyyət göstərirlər, həm azad şəkildə gəzib heç bir ayrı-seçkiliyi hiss eləmirlər. На протяжении всей своей жизни я никогда не сталкивался с фактами притеснений лично меня по национальному или религиозному признаку. И то же самое рассказывали и мои дедушки, бабушки, и отцы, и матери, и так далее. То есть я общался со многими людьми и знаю, что в Азербайджане евреям всегда относились доброжелательно. И всегда уважительно было отношение, и всегда было отношение именно добрососедское. Вот это самое главное, что мы должны учесть. Кроме того, здесь никогда не существовало притеснения по религиозному, или национальному, или расовому, или языковому признаку. И сегодня, вы видите, я говорю на русском языке, и никто мне не запрещает этого делать. Beynəlxalq Krişna Şura Hərəkatı Azərbaycanda 25 ildən çox fəaliyyət göstərir. Və biz bütün bu mövcud olduğumuz müddətdə Azərbaycan vətəndaşlarından, Azərbaycan xalqından ancaq mehribanlıq, qayğı keçdik görmüşük. Azərbaycan xalqı mahiyyətcə beynəlmiləl və çox millətli xalqların həmişə tarixən qardaşlıq etdiyi, dostluq elədiyi bir məkan olmuşdur. Etnik və polikonfesial Azərbaycanın əhalisi bugün reallıqdır. Və Azərbaycan multikulturalizm modelində bugün udilər bir kiçik modelin bir hissəsidir. Bilirsiniz ki, udilər kompakt şəklində Qəbələnin Niç kəndində yaşayırlar və orada yaşayan udillərlə deməli bir yerdə həm Azərbaycanlı, həm Ləzgirə bir yerdə yaşayırlar. Böyük Vətən müharibəsinin gedişatında bütün əsəri xalqları hamısı birlikdə bir nəfər kimi döyüşə başladılar. Bu müharibənin gedişatında mən qeyd etmək istəyirəm ki, Azərbaycan xalqı ən elə nəsələr, millətlər arasında çox samimi mehribançılıq əlamətlərinə fikir verən və onu əməl edən bir xalq oldu. Bilirsiniz ki, bu günləri bütün dünyada sivilizasiyalar arası, mədəniyyətlər arası gərginliyin getdikcə daha da artması bu çox ciddi narahatlıq doğuran bir məsələdir. Dünyanın müxtəlif bölgələrində çox təəssüf ki, ksenofobiya, rasizm artır, dözümsüzlük artır, tolerantlıq getdikcə daha da azalır ki, bu da bütün dünyanın gələcəyi üçün çox ciddi təhlükələri vəd edir. Elə bugün üçün də ciddi təhlükələr yaradır və gələcək üçün də daha böyük təhlükələrin əsasını qoya biləcək narahatlıqlardır. Bizim Azərbaycanlılar Rusiyada, Moskvada, Estiyanın müxtəlif vilayətlərində yaşayırlar. Necə yaşayırlar onlar vətənsiz? Dağsız, çaysız, dərəsiz, təpəsiz, çölsüz, düzsüz, çəmənsiz, milsiz, elsiz, obasız, anasız, vətənsiz, laylasız. Təbii ki, dünyanın normal düşünən insanları bu barədə sos siqnalı çalır və dözümsüzlüyün artmasına, ksenofobiyanın, rasizmin artmasına dünyanın harasında baş verməsindən asılı olmayaraq biz öz səsimizi ucaltmalıyıq. Bu son vaxtların hadisələri göstərir ki, Rusiyada millətlər arası ədavəti qaldırıblar. Bu da bizim Rusiya ilə Azərbaycan Respublikasının sülh şəraitində yaşaması üçün müəyyən təfriqələr yaradırlar. Dövlət, onun siyasətçiləri istəsə bu proses müsbətə doğru gedə bilər, istəsə mənfiliyə doğru gedə bilər. Azərbaycan hər zaman xoşgörünün, tolerantlığın Azərbaycanda daha da artması istiqamətində siyasət yürüdən ölkələrdəndir.
Eləcə də bu xalqın, bu millətin irəlidə gedən liderləri kimi hökumətimizdən də həmişə qayğı, himayədarlıq və ehtiram görmüşük. Həmişə bizə böyük qayğı göstəriblər və biz fəxr edirik ki, biz belə bir ölkədə, belə bir millətin nümayəndələri və əlimizdə olan elmimizi, fəlsəfəmizi, biliyimizi, ibadətimizi onlarla bölüşürük. Və inanırıq ki, bundan sonra da Azərbaycanda bu istiqamətdə daha da gözəl nəticələr olacaq və dünyanın bəzi bölgələrində, bəzi ölkələrində o xoşumuza gəlməyən, narahatlıq doğuran tendensiyalar Azərbaycana gəlməyəcək. Amma biz Azərbaycan insanı olaraq, azərbaycanlılar olaraq dünyanın bir parçasıyıq və insanlığın bir parçasıyıq. Ona görə dünyada baş verən proseslər, mədəniyyətlər və sivilizasiyalar arası gərginliyin artması, dünyanın bir çox bölgələrində dözümsüzlüyün artması, ksenofobiyanın artması, rasizmin artması, tolerantlığın azalması təbii ki, bizi ciddi narahat edir. Və görürük ki, bundan bizim insanlarımız da çox ciddi şəkildə əziyyət çəkir. Amma biz təkcə öz insanımıza görə deyil, insanlığa görə də narahat oluruq. Çünki bu kimi halların artması nəyə gətirib çıxaracaq? Mütləq gərginliklərə, çatışmalara, savaşlara, müharibələrə gətirib çıxaracaqlar. Azərbaycan xalqı bunun nə demək olduğunu yaşamış bir xalq, yaşamış bir dövlətdir. Məhz bir zamanlar Ermənistanda yürüdülən bu siyasətin nəticəsi idi ki, Ermənistan etnik təmizləmə siyasəti yürüdərək bütün azərbaycanlıları Ermənistandan qovdu. Məhz bunun nəticəsi idi ki, işğal etdiyi Azərbaycan torpaqlarında yüz minlərlə azərbaycanlını öz evindən məcburi köçkünə çevirdi və bugün 1 milyon azərbaycanlı qaçqın və məcburi köçkün öz evinə dönə bilmir. Hər bir Azərbaycan vətəndaşı Qarabağ ağrısı ilə yaşayır. Bu bizim böyük yaramızdır. Bu yara sağalmayana qədər Azərbaycan xalqı rahat yaşaya bilməz. Kaş kür çayda şaydı kaş, kür çayda şaydı kaş, kür çayda şaydı ürəyimi aparaydı kaş. Kaş kür çayda şaydı kaş, kür çayda şaydı kaş, kür çayda şaydı dertlerimi aparaydı kaş. Sovet dövründə Dağlı Qarabağın müəyyən ölçüdə muxtariyyəti olmuşdur. Muxtar vilayət idi, ancaq yenə də Azərbaycan Respublikasının tərkibində. Bugün də Dünya Birliyi Dağlı Qarabağı Azərbaycan torpağı kimi qəbul edir, tanıyır və bu belə də olmalıdır. Çünki Dağlı Qarabağ əzəli tarixi Azərbaycan torpağıdır. Qarabağ sözü Azərbaycan sözüdür. Və mən şübhə etmirəm ki, biz ərazi bütövlüyümüzü bərpa edəcəyik. Həm hal-hazırda Dağlı Qarabağın inzibati hüdudlarından kənarda olan, işğal edilmiş torpaqlarda Azərbaycan dövlətinin suverenliyi bərpa edilməlidir və ediləcəkdir. Eyni zamanda Dağlı Qarabağda Azərbaycan bayrağı dalğalanmalıdır və dalğalanacaqdır. Mən buna şübhə etmirəm. Bizim artan siyasi gücümüz, hərbi potensialımız o müqəddəs günü yaxınlaşdırır. Bugün isə Azərbaycan ordusu bir neçə dəfə Ermənistan ordusundan üstündür. İqtisadi göstəricilər haqqında hiç danışmaq bəlkə də yersizdir. Bizim iqtisadi potensialımız Ermənistandakından bəlkə 10 dəfə artıqdır. Bugün bizim ordumuz bir də demək istəyirəm ki, həm peşəkarlıq, həm döyüş qabiliyyəti, həm maddi texniki təchizat baxımından bölgənin ən qüdrətli ordusudur. Biz yenə də ordumuzu gücləndiririk və bu il hərbi məsələlərin həlli üçün böyük vəsait nəzərdə tutulur. Texnikalar, silahlar, döyüş təyyarələri, helikopterlər, müasir cihazlar alınır. Texnoloji inkişafa biz üstünlük veririk. Müasir dövrdə döyüş meydanında nəticəni həm rəşadət, vətənə bağlılıq, sədaqət müəyyən edir. Eyni zamanda texnologiyalar. Yeni texnologiyalar, müasir
dövde, döyüş meydanında halledici rol oynuyordu. Ve biz muasir teknolojileri tətbiq edirik ve bugün burada da mənə gösterildi. Düşmənin mülkülərini biz çok yaxşı görürük. Onların hərəkətlərini de görürük. Ve onlar da bunu bilirlər. Biz çalışırıq ki, qan tökülmədən öz ərazi bütövlüyümüzü bərpa edək ve bu məqsədlə danışıqlar aparılır. Halbuki hələ ki bu danışıqların heç bir nəticəsi olmamışdır. Ancaq bununla bərabər öz ərazi bütövlüyümüzü istənilən yolla, o cümlədən hərbi yolla həll etmək bizim suveren hüququmuzdur. Bu hüququ bizə Birləşmiş Millətlər Təşkilatının nizamnaməsi verir. Hər bir dövlət özünü müdafiə etmək üçün bütün imkanlardan istifadə edə bilər və etməlidir. Ona görə biz hərbi gücümüzün artırılmasına əlavə vəsait ayıracağıq. Hərbi potensialın gücləndirilməsi üçün əlavə tədbirlər görəcəyik. Və əlbəttə ki, bütün bu görülən tədbirlərlə yanaşı, döyüş hazırlığı, ruh yüksəkliyi döyüş meydanında öz sözünü deməlidir və deyəcək. Çox şadam ki, Azərbaycan gəncləri vətənpərvərdirlər, vətənə bağlıdırlar. Hərbi dəniz donanması üçün Xəzər hövzəsində böyük hərbi baza tikilir və eyni zamanda bütün hərbi hissələrdə bütün bölgələrdə yeni müasir şərcişlər, bazalar tikilməlidir ki, əskərlərin, zabitlərin şəraiti yaxşı olmalıdır. Burada dağlıq ərazisində xidməti aparmaq üçün əlbəttə ki, çətinliklər var və o tərəf düşməndir. Bir kilometr o tərəfə düşməndir. Siz onları görürsünüz, onlar da sizi görür. Amma bizi düşməndən fərqləndirən odur ki, biz öz torpağımızdayız. Onlar bizim torpağımızı zəbt edirlər. Bizim başqa dövlətin torpağına iddiamız yoxdur. Baxmayaraq ki, bugünkü Ermənistan dövləti tarixi Azərbaycan torpaqlarında yaranmışdır. Mənim tövsiyələrimlə əlaqədar bizim alimlərimiz bu tarixə dair gözəl kitablar, elmi əsərlər yaratmışlar. Xüsusilə İrəvan xanlığı bizim qədim tarixi torpağımızdır. İrəvan xanlığı, Zəngəzur, Qarabağ bizim ərazimizdir. Перед вами картина русского художника Франса Рубо «Сдача крепости Ереване 1 октября 1827 года». Вот она, Ереванская крепость, с куполами мечети и людьми в восточных одеяниях. Сегодня это полотно – неоспоримый факт исторической принадлежности этой территории не армянам, а мусульманам, предкам азербайджанцев. Ах, burada siz xidmət apardığınız yerdən döyüş mövqelərdən görünür. Gülüstan kəndi. Həmən o Gülüstan kəndidir ki, burada müqavilə imzalanmışdır. Və bu müqavilədən sonra və Türkmənçay müqaviləsindən sonra ermənilər kütləvi şəkildə indiki İran ərazisindən bax, bura köçürülmüşdür. Ermənilər özləri Dağlı Qarabağda 1978-ci ildə ermənilərin İrandan Dağlı Qarabağa köçürülməsini 150 illik tarixini əks etdirən abidə ucaltmışlar. Yaxşı, əgər onlar iddia edir ki, Dağlı Qarabağ onların tarixi torpağıdır, necə ola bilər ki? 1978-ci ildə ermənilərin öz təşəbbüsü ilə Dağlı Qarabağa köçürmələrinin 150 illiyini bunlar qeyd ediblər. Yəni, o vaxt özləri də etiraf etmişlər ki, 1828-ci ildə onlar bizim torpağımıza gelmiş. В октябре же 1827 года под командованием генерала Паскевича на осаду крепости двинулась уже 12-тысячная армия. Таким образом, лишь по прошествии 23 лет Ереванская крепость пала. И это случилось только благодаря значительному превосходству царской боевой техники и живой силы. Ведь это крепость, на которой русское знамя впервые взвелось 1 октября 1827 года, и где стоял русский гарнизон генерала Паскевича, являлось также и местом, где впервые была поставлена
бессмертная комедия Грибоедова «Горе от ума» в присутствии автора. Как видим, Саркисян признает, что площадь России построена на месте Ереванской крепости, но при этом пытается представить азербайджанскую крепость как памятник армяно-российским отношениям. Саркисян рассказывает президенту России Дмитрию Медведеву о доме, в котором была показана единственная при жизни Грибоедова постановка «Горе от ума». Но обратите внимание, при этом он опять же скрывает, что речь идет о роскошном дворце Ереванского хана. Сегодня этот дворец стерт с лица земли. Его не сохранили даже как дань памяти покровителю армян Грибоедову. Армяне пытаются приармянить Ереванскую крепость. Но нонсенс в том, что крепости нет. Она уничтожена самими же армянами. Почему же они до основания разрушили этот памятник, если он действительно относился к их истории? Ответ прост. Ереванская крепость, дворец Сардара были намеренно стерты с лица земли только лишь потому, что их архитектура ясно отображала элементы азербайджанского средневекового зодчества, и их невозможно было представлять как армянские. Они мешали армянам лгать и переписывать историю подаренного им города. Ереванская крепость была бьющимся сердцем Еревана. И армяне вырезали это сердце. Сегодня Ереван – это азербайджанский город Ереван с зияющей кровавой раной вместо сердца. Ереванская крепость, которая несколько столетий выдерживала натиски врагов и никем из них не была уничтожена, стала жертвой немыслимого вандализма армянских националистов уже в советское время. Нам дорог ее величественный облик, сохранившийся на полотне Рубо. Нам дорога ее история, потому что она наша. История и память об исконно азербайджанских землях. Ondan sonra azerbaycanlıları başladılar yavaş yavaş sıkıştırmaya. Ve 20. əsrde Bolşevik inqilabından sonra Dağlıq Qarabağ'a Azərbaycan tərkibində bir muxtariyyət vermişdir. O da böyle cinayət idi. O vaxtki Bolşevik hökumətinin Azərbaycanlara qarşı böyük cinayət idi. O muxtariyyətin heç bir əsası yox idi. Çünki o vaxt bu bölgənin əhalisinin mütləq əksəriyyəti Azərbaycanlılar idi. Muxtar vilayətini yaratmaqla bax bu cədələr vəziyyəti bunlar şərtləndirdilər. Ondan sonra Sovet İttifaqının dağılmasının ərəfəsində bu vaxt Dağlı Qarabağda separatist meyllərə rəvac verildi. Xüsusi idarə etmə komitəsi yaradıldı. Daha keçmiş Azərbaycan rəhbərliyinin böyük cinayətidir ki, onlar ona razılaşdılar. Xüsusi idarə etmə komitəsi faktiki olaraq Dağlı Qarabağı Azərbaycandan ayırırdı. Moskvadan bir nümayəndə gətirilmişdi. Təbii ki, də o da ermənilərin mövqeyini müdafiə edirdi. Ondan sonraki tarixini siz yaxşı bilirsiniz. Ancaq biz ədaləti bərpa edəcəyik və edirik. Və bugünkü müstəqil Azərbaycan dövləti dünyada böyük hörmətlə, rəğbətlə qarşılanır. Bizim tərəfdaşlarımızın sayı artır, beynəlxalq mövqelərimiz güclənir, dünya ictimaiyyəti bizə inanır. Keçən ilin sonunda BMT Təhlükəsizlik Şurasında biz seçilmişik. 155 ölkə bizi dəstəklədi. Ermənistan isə qorxaqcasına o yarışdan kənara çıxdı. Çünki bilirdi ki, onları heç bəlkə də 10-20 ölkə heç dəstəkləməz. Bu onu göstərir ki, bizim siyasi çəkimiz nədən ibarətdir. Ordu quruculuğuna biz daim diqqət göstəririk, vəsait ayırırıq. Keçirilən hərbi paradlar bizim gücümüzü göstərir. Ərazi bütövlüyümüzü bərpa etmək üçün bütün imkanlar var. Bunu biz də bilirik, düşmən də bilir, bu məsələlə məşğul olan vasitəçilər də bilirlər.
Azərbaycan Respublikasının konstitusiyasına əməl edəcəyimə, dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. Səni uçaldı nər igidləri, canımdan keçən var şəhidləri, qəhrəmanları. Ada yurdunsan, çoxdur mərd qızın, mərd ərəblərin. Sənsən vüqarım, şərəfim şanım, sənin yolunda qurbandır canım. Çoktur mərd kızın, mərd ərəblərin. Sənin qüdrətin var, hər cür sərfətin var. Ulu millətin var, Azərbaycan. Ermənistanın işgalçı qüvvələri rədd olmalıdır bizim torpaqlarımızdan. Öz xoşuyla. Hələ ki, gec deyil. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm. Mən azərbaycanlıyam. Fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Mən Azərbaycanlıyam.